Qəbələ Regional Asan Xidmət Mərkəzinin könüllüləri Qəbələ Müstəqil İnternet, Televiziya və Radio şirkətində olublar. Gənc könüllülərdən ibarət heyətin üzvləri şirkətin fəaliyyəti və iş prinsipləri ilə maraqlanıblar. Onlara məlumat verilərək bildirilib ki, Qəbələ Müstəqil İnternet, Televiziya və Radio şirkəti 2020-ci ilin 28 may tarixində yaradılıb və IPTV üzərində 24 saat fasiləsiz yayım həyata keçirilir. Verilişlərin tematika və ideya istiqaməti haqqında suallar da cavablandırılıb. Bildirilib ki, Qəbələ televiziyasında həm məlumatlandırıcı, həm maarifləndirici, həm də əyləndirici verilişlər hazırlanır. Qonaqlar televiziya proqramlarının texniki təminatı və təşkilatı məsələləri ilə maraqlanıblar. Onlara bu barədə şirkətin sosial media menedjeri Ayşə Şirinli məlumat verib. Çəkiliş, montaj və digər bu kimi təfərrüatlar barədə sualları isə şirkətin operatoru və montajçısı Mehdi Abbasov cavablandıraraq qonaqları prosesin praktik cəhətləri ilə tanış edib. Çəkiliş edərkən sujetlərdə, sorğularda bir çox suallardan istifadə olub vardır. Sonra redaktor Sərraf Əfəndiyev Qəbələ televiziyasının tərtib edildiyi seçilmiş adamlar mükafatı və simbuk mükafatı barədə məlumat verərək şirkətin nailiyyət və uğurlarından söhbət açıb. Qəbələ Regional Asan Xidmət Mərkəzinin baş mütəxəssisi və tanışlıq görüşünə gələn heyətin rəhbəri Şahlar Eyvazov isə Qəbələ Müstəqil İnternet Televiziya və Radio şirkətinin əməkdaşlıq perspektivləri ilə bağlı suallar verib və ona bildirilib ki, Qəbələ televiziyası yaxın gələcəkdə öz əməkdaşlıq imkanlarını daha da genişləndirəcək. Bu baxımdan Qəbələ Regional Asan Xidmət Mərkəzi ilə də müvafiq müqavilə imzalana bilər. Sonra görüş Qəbələ televiziyasının fəaliyyətinə həsr olunmuş fotostendin qarşısında davam etdirilib və xatirə fotolarının çəkilməsi ilə yekunlaşıb.